Sumqayıt şəhər Heydər Əliyev prospekti, 19-cu məhəllə 136 A ünvanında Selenium Aptekin açılışı olub. Əvvəlcə aptekin açılışını bildirən rəmzi lent kəsilib. Aptekdə hər bir müştərinin resepti və adı qeydə alınır. Burada həmçinin tibbi texnika da mövcuddur. Şirkətimiz həm əczaçılıq, həm də tibbi avadanlıqların satışını həyata keçirdir. Bununla bərabər Avropanın 15-dən çox tanınmış şirkətlərinin rəsmi distribütorudur Azərbaycanda. Şirkətin nəzdində Selenium Apteklər Şəbəkəsi də fəaliyyətdədir. Apteklər Şəbəkəsi biri İnqilabda və biri də Yasama rayonunda yerləşir. Və bununla bərabər yeni bir filialımız da açıldı. Yəni Selenium Aptekinin yeni bir filialı da Sumqayıt şəhərində yerləşir. Aptekimizdə müəyyən aksiyalar həyata keçirilir və bu aksiyalar ondan ibarətdir ki, bizim şirkətin özünə məxsus preparatlara və o cümlədən qeyri preparatlara, hansı ki dövlət tərəfindən vahid qiymət qoyulmamış preparatlara biz müəyyən endirimlər edirik. Məhsullara zəmanət verilir. Selenium Apteklər Şəbəkəsində eyni zamanda həkim konsultasiyaları həyata keçirilir. Apteklərimizdə həftənin müəyyən günlərində Azərbaycan tanınmış həkimlərinin iştirakı ilə müayinələr həyata keçirilir və bu müayinələr tamamilə pulsuzdur. Bundan bütün xəstələr yəni yaralana bilərlər. Aptekdə evlərə, ofislərə, klinikalara təcili çatdırılma mövcuddur. Telefon 055 215 4588. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.